Masallınınsa su problemi yoxdur. Rayonun fermerləri hətta çəlti yəkilər, indi də biçin aparırlar. Bu il 220 hektar sahədə çəlti yetişdirən fermerlər 10 gündən çoxdur ki, biçinə başlayıblar. Bu günədək 132 hektar sahə biçilib, hər hektardan 32,5 sentner məhsul götürülüb. Məhsuldarlıqdan razı qalan fermerlər, narazı olan məqamlar da var. Bu barədə isə əməkdaşımız Pərvanə Nəhmetqız danışacaq. balı təmiz məhsuldur. Özəlləki yeməyə də yaxşıdır, dadı var. Özümüz də ondan istifadə edirik. Başqa rayonlardan gəlib alırlar. Bakıdan gəlib alırlar. Bəyənirlər, deyirlər ki, yenə də istəyirik bu, bu məhsuldan. Suyu ilə bağlı da çətinliyimiz olmadı. Yağış da yağdı, yaxşı idi. Həktərə də ki, belə 3 ton, 4 ton götürürük. Bura digər şıqlar, xıld, tüklə, ərkivan, şıqlar, sərçubar, qızla ağac. Ətirli, dadlı, masallı düysü əsasən rayonun su ehtiyyatları çox, suvarma imkanları daha geniş olan bu kənd və qəsəbələrində yetişdirilir. Su ilə bağlı çətinlik olmadığından məhsuldarlıq yaxşıdır. İlkin nəticələr bunu göstərir. Hal-hazırda indi haşimi sortunu biçirik. On nektər haşimi ekmişik. Haşimiş sortunu biçirik biz. Bizdə indi gilani sortları var, oxan var, Apolova bir 5-6 cürə sortla rəkmişik. Məhsuldarlığı necədir? Məhsuldarlığı şükürə, məhsuldarlığı yaxşıdır. Narazı deyilik məhsuldarlıqdan. Bu illəri Masallı rayonunda ən çox çəyçi yəkən fermer, rayonun Kükrəkən sakini Təbriz Mehdiyevdir. O bu illəri ötən ildəkindən 10 hektar çox, yəni 70 hektar sahədə çəyçi əkib. Hazırda çəyçi yığımı gedir sahədə. Çältik büçündə 2 min texnikadan istifadə edilir. Bu texnikalar torpaqda batmadan rahat hərəkət etdiyindən çältik qırılmır və itkiyə getmir. Amma onunla gün ərzində təxminən 2 hektar sahənin məhsulunu bükmək olur ki, bu da böyük ərazilər üçün sərfəli deyil. Günəndən bu günə biz 2 hektar çältik bükmüşük. Biz 1 ay burda əlləşməliyik. 1 ay burda əlləşməliyik. 1 aya da bu texnikalar bizi qənaət etmir. Bizə böyük kampaniyalar lazımdır, böyüklər lazımdır. Yağışlı havalar gəlir qabaqda, məhsulumuz zay ola bilər. Bu günləri texnika rayonunun əkininə görə ə, təşkil olunub. Gələcəkdə əkin sahələrimiz böyüdükcə, təbii ki, böyük, iri çəltici kombaynlər gətiriləcək. Çəltici psən kombaynlar artıq bunkerlərdən çəltiyi beləcə boşaltdılar. Bu qoşquda 6 tona qədər çəltik var və burdan da dəyirmana aparılacaq. Dəyirmanda da ödürldükdən sonra tər təmiz 3 ton düyəl də olacaq. Əldə olunan ekoloji təmiz düyünün alıcıları var, amma hər kəs tələbatı qədər alır. Məsələn, 3 kq, 5 kq. Fermerlər deyirlər ki, toullarla düyünü bu qaydada satmaq onlara o qədər də sərf eləmir. Tədarükcü olarsa, məhsul toptan satmaq daha yaxşıdır. Fermerləri narahat edən daha bir məsələ mineral gübrələri vaxtında əldə edə bilməmələridir. Gübrəni bizə verirlər subsidiyanı avqust ayında. Biz avqust ayında subsidiyə lazım deyil. Bizə lazım olan may ayında. Əkim vaxtı. əkim vaxtı biz əkim vaxtı bu çəltiyə gübrə verməliyik. Biz onu verə bilmirik. Gübrə qiyməti 50 manat, 60 manatdır. Ona görə bizim çox çətinlik çəkirik. Avqust ayında mən çəltiyicəm avqust ayında biçir, mən avqust ayında buna gübrə vermişəm mə. Subsidiya avqust ayında buraxılıb. Masalı Dövlət Aqrar İnkişaf Mərkəzindən isə bildirirlər ki, əkin sahələrinə vaxtında gübrə verilib. Bununla bağlı çətinlik olmayıb. O ki, qaldı subsidiyanın gec verilməsinə çətir özü yazdığı bitkidir. Yazdığı bitkilərin bəyanları fevral ayının 1-dən olaraq 1-dən başlayır, may ayının 31-inə qədər davam edir. Bu dövründə, yəni bu torpaq sənədlərini təqdim edə bilməyən fermerlərin istərsəməz subsidiyaların gecikməsində müəyyən problem yaranır. Masallıda 220 hektar çəltik sahəsinin indiyə qədər yarısından çoxu biçilib. Haşimi sortu üzrə hər hektarda 3-4, Apola Okean sortlarından isə 6-8 ton məhsul göstərilir. Pərvane Məmmədqızı, Rövşən Məmmədov, Rəyəbənn Yarılı, AzTV xəbər. Buraxılışımızın sonunda